NATO'yu niyə seçilir? NATO yeganə beynəlxalq təşkilatdır ki, 75 ildən artıqdır ona daxil olan üzvlərin ərazi bütövlüyünü, təhlükəsizliyini müdafiə edir. Alyansın mövcud olduğu gündən bu günə qədər ona daxil olan üzvlərin heç birinə üçüncü dövlət tərəfindən silahlı hücum baş verir. Ümumilikdə götürdükdə NATO müdafiə təşkilatıdır, nəinki hücum təşkilatı. Və NATO-nun əsas prinsipi birimiz hamımız üçün, hamımız birimiz üçün prinsipinə dayanır. Yəni bu o deməkdir NATO-nun hər hansı bir üzvünə silahlı və ya hər hansı bir şəkildə ərazi bütövlüyünə hücum NATO-nun bütün üzvlərinə hücum mənasına gəlir. Ərazi bütövlüyü təhlükə altında olan dövlət, hücum olunan dövlətin ərazi bütövlüyünü qorusun. NATO-yu nəyə görə seçməliyik? NATO 75 ildən artıqdır ki, öz üzvlərinin təhlükəsizliyini qoruyan yeganə beynəlxalq təşkilatdır. NATO-ya daxil olan ölkələrin təhlükəsizliyi təmin olunmuşdur və üçüncü ölkə tərəfindən heç vaxt həmin ölkələrə hücum oluna bilməz. Bir-birləri üçün təhlükəsizliyi təmin etməlidir. NATO öz üzvlərindən başqa üzv olmayan ölkələrlə də əməkdaşlıq etməyə hazır bir təşkilatdır. Həmçinin Rusiya ilə belə Ukraynaya işğal etməzdən əvvəl əməkdaşlığa hazır bir beynəlxalq təşkilat idi. Gürcüstan nəyə görə NATO-nun üzvü olmalıdır? Bu mövzuda Gürcüstan heç vaxt neytral qala bilməz. Çünki Gürcüstana qonşu olan Rusiya dövləti Gürcüstana hər zaman təhlükə törədir və bunun üçün də Gürcüstanın müstəqilliyi və təhlükəsizliyi üçün də NATO yaxşı bir seçimdir. Gürcüstanın qonşu dövlətləri, dörd qonşu dövlətlərindən biri olan Türkiyə hal-hazırda NATO-nun üzvüdür və iki üzvü Ermənistan və iki qonşu dövləti Ermənistan və Azərbaycan NATO ilə çox yaxşı əlaqədə olan ölkələrdir. NATO-nun əsas missiyası üzvlərinin təhlükəsizliyini təmin etməkdir və alyansın bütün qərarları konsensusa dayanır. Yəni, bu o deməkdir ki, kiçik dövlət olan, necə ki, məsələn, İslandiyanın da eyni veto hüququ var, necə ki, böyük dövlət olan Amerika Birləşmiş Dövlətlərinin. Və bu o deməkdir ki, hər hansı bir dövlət qərara qarşıdırsa, bu qərar artıq qəbul olunmur. Yəni, konsensusa əsaslanan qərar vermə prosesi onun təminatıdır ki, kiçik dövlətlərin belə maraqları eyni səviyyədə qorunur, necə ki, böyük dövlətlərin. NATO-ya və Avropa Birliyinə üzvlük Gürcüstanın seçimidir. The NATO Liaison Office is the official diplomatic representation of NATO in Georgia. Our office also covers Armenia and Azerbaijan, which are valued partners of NATO. Georgia is one of NATO's closest partners, and we have been cooperating with Georgia for many years. One of the areas that we cover is fighting disinformation, because especially since Russia's brutal and unprovoked invasion of Ukraine, fighting disinformation has become even more important. And facing hybrid challenges is not something that any country or organization can do on its own. So we all have to work together in order to keep our country safe.